Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Həbs olunan səfir Eldar Əsənov vəzifəsindən də azad edildi. Belə ki, Eldar Əsənov iqamətgahı Belqrad şəhərində olmaqla Azərbaycan Respublikasının Serbiya Respublikasında, Montenegroda və Bosniya və Hersegovinada fövqəladə və səlahiyyətli səfiri vəzifələrindən geri çağırıldı. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzaladı. Hazırda özləşdiyimiz vəziyyət kifayət qədər mürəkkəbdir. Bu sözləri Təhsil Naziri Emin Əmrullayev Milli Məclisin Elm və Təhsil Komitəsinin üzvlərinin iştirakı ilə keçirilən onlayn konfransda səsləndirib. Onun sözlərinə görə ölkə rəhbərliyinin bu dövrdə diqqət yetirdiyi əsas məsələ ilk növbədə insanların sağlamlığının qorunmasıdır. Emin Əmrullayev Nazirlik tərəfindən normal şəkildə təhsilə davam ediləcəyi təqdirdə COVID-19-a yoluxma sürəti ilə bağlı araşdırmaların nəticələri barədə də məlumat verib. O təhsilin adi qaydada davam edərsə insanların hərəkətli səviyyəsinin nəzərə alınmasının vacibliyini vurğulayıb, bunun müəyyən risklər yarada biləcəyini qeyd edib. Nazir növbəti tədris ili üçün təhsil müəssisələrinin fəaliyyətinin bərpası ilə bağlı təhsil institutunun verdiyi təklifləri də səsləndirib. Qeyd edilib ki, yaşıl, sarı, narıncı və qırmızı zonalarda təhsilin bütün davamiyyət formaları barədə araşdırmalar aparılıb və təkliflər verilib. 2020-ci ilin 25 oktyabrədək uçuş dövrünə əhatə edən aviabiletlər ödənişsiz yenidən təxsis edilə və ya dəyişdirilə bilər. Açıq tarixlə rəsmiləşdirilmiş aviabiletlər isə istisnadır. Bununla bağlı Azal məlumat verib. Stat, alternativ olaraq biz əmçinin sərnişinlərə aviabiletin dəyərinin geri qaytarılması əvəzinə voucher formasında pul sənə təklif edirik. Bu voucheri ləğv edilmiş reysə biletin ilkin uçuş tarixindən etibarən 2 il ərzində istifadə etmək mümkündür. Statın sonu. Son günlərdə Belarusiya dünyanın diqqət mərkəzindədir. Ölkədə xalq yarım milyona yaxın insanın iştirakı ilə böyük etirazlar keçirir. Bununla da xalq 26 illik vəzifədən qopmayan qəddar diktator Aleksandr Lukaşenkonu yola salmaq üzrədir. Get! Şuarı altında etirazlara qatılan insanlar paytaxt Minskin mərkəzində və ölkənin digər coğrafiyalarında toplanaraq Lukaşenkonu 26 ildir enmədiyi vəzifəsindən devirmək üçün geniş nümayişlər keçirir. Ölkədəki illərdir davam edən sərt diktatura dönəmində 500 minə yaxın insanın etirazlara qatılması Lukaşenkonu sonunun yaxınlaşmasına doğru prosesləri sürətləndirir. Xalq tələblərini səsləndirərək yetkililərə bunları yerinə yetirməsi üçün bəlli bir vaxt verib. Etirazçı vətəndaşların, bütün siyasi dustaqların, dinc etirazlar zamanı həbs edilənlərin dərhal sərbəst buraxılması, Prezident Lukaşenkonun istifası. Həmçinin, etirazlar vaxtı öldürülənlər haqqında gerçək bilgi istəyən xalq, həbslər zamanı cinayətdə əli olan hakimlərin və şər atanların dürüst bir şəkildə cəzalandırılmasını da tələb edir. Artıq meydanlarda rəsmi olaraq xalqın mənfəətlərini təmsil edəcək tətil komitələrinin qurulması üçün çağırışlar edilib. Yeni qurulan tətil komitələrinə hüquqi tələblərini yerinə yetirmədiyi təqdirdə bələdiyyə başçısını tanımamaq hüququ verib. Etirazçılar əhalinin bütün kəsimlərinə birləşərək bir-birlərini dəstəkləməyə səslənişlər ediblər. Nümayişlərə çoxsaylı işçi vətəndaşlar da qatılıblar. Ölkənin demokratikləşməsini əsas alan xalq öz tələblərinin davamlı və sonuna dək arxasında olacağını bəyan edib. Oturaq aksiyaların başlanacağı da elan edilənlər sırasındadır. Ölkəsindəki son seçkiləri də saxtalaşdıraraq xalqın səsini heçə sayan diktator Lukaşenkoya millətin cavabı meydanlarda verilir. Belarusiya ölkə tarixində heç vaxt unudulmayacaq günlərini yaşamaqdadır. Dəyərli seyircilər, xəbərlərə dəstək üçün videomuzu lütfən bəyənin ki, digər insanlar da yüz minlər olub meydanlara axan Belarus xalqının etiraz dirənişini və güclü iradəsindən xəbərdar olsun. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.